Salam, diqqət mərkəzinə baxırsınız. Son günlərin ən ağrılı xəbərləri qazilərin intihar cəhdləridir. Dünyanın bir çox ölkələrində böyük müharibələrdən sonra, Əfqanistan müharibəsindən sonra, Vietnam müharibəsindən, İraq müharibəsindən sonra müharibədən qayıdan veteranların intihara cəhdləri qeydə alınıb. Yəni bu dünyada geniş yayılmış təcrübədir. Və bunun ilk növbədə səbəbi kompleks post-travmatik stres sindromudur. Azərbaycan üçün yenidir bu sindrom. Yəni biz bu sahədə lazım qədər tədqiqatlar aparmamışıq bəlkə də. Amma bu sindromun arxasında nə dayanır? Qazilərin intihar cəhdlərinin qarşısını necə almaq olar? Bunun üçün hansı addımlar atılır? Proqramımızda bugün bu mövzuda danışacağıq və qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindəki Sosial Xidmətlər Agentliyinin nümayəndəsi Sara Ağayevadır. Sara xanım, xoş gəlmisiniz. Çox sağ olun. Sara xanım, post-travmatik stres sindromu Azərbaycan üçün yenidir. Gəlin tamaşaçılarımıza aydın olsun deyə. Nədir bu sindrom? Özünü nədə büruzə verir? Hansı fəsadlara yol aça bilər? İlk öncə onu qeyd edeyim ki, müharibənin gətirmiş olduğu bir sıra çətinliklər var ki, və o çətinliklərdən ən böyüyü də insanların yaşamış olduğu psixoloji problemlərdir. Birinci Dünya Müharibəsindən sonra Shell Shock sindromunda o müəyyənləşirdi ki, müharibədən qayıtmış olan müharibə iştirakçıları müəyyən sindromlarla özlərini göstərirdilər. Məsəl üçün, təşviş hissəsi ola bilirdi, halüsinasiyalar ola bilirdi və tibbi baxımından nə qədər onların müəyyən müayinə olunsalar belə, tibbi cəhətdən heç bir çətinliklərinin olmadıqlarını göstərilirdi. Və sonradan artıq başa düşüldü ki, bu onların müharibə zamanı yaşamış olduqları emosional vəziyyətləri ilə bağlıdır. Və bütün bunların hamısı sizin qeyd elədiyiniz kimi post-travmatik stres sindromu olaraq özünü göstərir. Və eyni zamanda araşdırmalar onu göstərir ki, bu sadəcə müharibə iştirakçıları arasında görsənmir. Eyni zamanda sivil xalq arasında da özünü göstərə bilir. Çünki müharibədən təsirlənmə hissəsi baş verir. Bu özünü necə göstərə bilər post-travmatik stres sindromu? Qeyd elədiyim kimi halusinasiya vasitəsilə, nitqin itməsi ilə vasitəsilə, keçmişə dönüklər vasitəsilə, yəni müharibədə görmüş olduqları hissələrin yenidən təkrarlanması hissəsi ola bilər onlar üçün. Ən əsası cəmiyyətə yenidən inteqrasiya olunmaqda problemlər yaşanılır, yəni asosiallaşma baş verə bilər. Bundan əlavə olaraq kəskin stres biz burada görə bilirik. Biz eyni zamanda obsesiv kompulsiv pozulmaları müşahidə edə bilirik. İnsan agresiv olur, tez həyəcanlanır, çılğın olur. Eynən özündən tez çıxa bilər və yaxud da ki, tam əksi özünə çox qapanmış ola bilər. Bayaq dediyim kimi asosial bir həyatı seçmiş ola bilər. Cəmiyyətdə heç kəsdən ünsiyyət qurmamağa çalışır, öz dünyasına qapanır. Onun üçün belə bir şeylər ola bilər ki, məsəl üçün araşdırmalar zamanı məlum olub ki, bəzən müharibədən qayıtmış olan iştirakçıların öz dünyası və öz qanunları olurlar və onlar artıq o qanunları ilə yaşamağa başlayırlar. Və bütün bunların da hamısı onların emosional durumlarından bağlı problemləri gətirib ortaya çıxarmış olur və bu həm onların özünə ziyan yetirmələrinə, eyni zamanda sosiallaşmalarına, eyni zamanda ətrafındakılarda özlərindən asılı olmadığı şəkildə ətrafındakıları ziyan vurmalarından nəticələnə bilir. Mən statistikanı araşdırdım və rast gəldim ki, dünyanın bir çox ölkələrində bu var. Məsələn, Böyük Britaniyada İraq müharibəsindən qayıdan əsgər və zabitlərin, mülki həyata qayıdan əsgər və zabitlərin 6,6%-ində bu post-travmatik stres sindromu müşahidə olunub. Birləşmiş Ştatlarda bu göstərici səhvlərimizdə daha yüksək idi. Yəni, bu dünyada geniş yayılıb və dünyada bununla bağlı işləyirlər. Azərbaycanda bu sindromdan əziyyət çəkən insanların sayı və yaxud da ən azından heç olmasa onların müharibədən qayıdan qazilərimizin, müharibə iştirakçılarının sayında xüsusi payı ilə bağlı bir statistik göstərici varmı? Əgər biz bugün baxsaq statistik rəqəmlərə bu sayı görməyə bilərik, amma iş prosesi ilə sizə deyə bilərəm ki, yəni istər müharibə dövründə, istər də post-müharibə dövründə belə deyək, müharibədən zərər çəkmiş şəxslərə sosial-psixoloji dəstək göstərdiyimiz üçün orada deyə bilərəm sizə ki, kifayət qədər sayıları görə bilirik. Və bir də onu qeyd eləmək istəyirəm ki, post-travmatik stres sindromu o anda özünü göstərməyə bilər. Yəni bu 6 ay sonra da özünü göstərmiş ola bilər, 1 il sonra da özünü göstərmiş ola bilər. Yəni nəsə bir hadisə baş verə bilər ki, bu hadisə həmin tətikləyəcək bir hadisə olanda onu xatırladan, yəni keçmişə dönük xatırlatmalar eləyən bir hadisələr baş verdiyi zaman o anda artıq o yenidən həmin o duruma gəlib düşə bilər. Yəni onun üçün də adı post-travmatik stres sindromudur. O anda göstərilməyə bilsə belə sonradan bu özünü göstərə biləcək. Sarıxan, bu sindromla mübarizədə dünyada iki forma var. Biri
tibbi müdaxilədən söhbət gedir, hansı antidepresantların verilməsi və s. Yəni, dərman müalicəsi belə deyək. Amma daha geniş yayılmış forma psixoloqlardır, psixoloqlardan işdir. Qazilərimiz lazımi səviyyədə psixoloq xidmətləri ilə təmin edilə bilirlərmi? Bunun biraz kökünün gələk təhsil hissəsinə, akademik hissələrdən gedək ki, kifayət qədər universitetlərimiz var ki, psixoloqlar yetişdirirlər, amma bunun sırf olaraq istiqamətləndirmə hissəsi məsələsi var. Məsəl üçün, biz bu hissəyə baxa bilər ki, məsələn, bu ölkədə sosial işçi də kifayət qədər universitetlər yetişdirə bilir, amma istiqamət hissəsində. Məsəl üçün, əgər biz sosial işin psixologiyanın inkişaf etdiyi, daha akademik təhsil verilə bildiyi, peşəkar akademik təhsilin verilə bildiyi ən yüksək universitetlərə nəzər yetirsək, görəcəyik ki, orada müəyyən bir istiqamətlər seçilir. Məsəl üçün, artıq klinik psixoloq, məsəl üçün, sosial psixoloq, hüquq sahəsində olan hüquqi psixologiyanı oxuya bilən və yaxud eyni formada sosial işlə bağlı, klinik sosial iş gedə bilər, ailə və uşaqlarla işləyə bilən sosial işçi ayrıla bilər, tədqiqat üzrə olan sosial işçilər ayrıla bilər, qanunla münaqişədə olan insanlarla işləyə bilən sosial işçilər ayrıla bilər. İstiqamətləri bəzən düzgün seçmirik və düzgün olunmadığı üçün də ehtiyac olduğu halda bütün psixologlar, sosial işçilər prosesə qoşulmağa cəhd edirlər. İstiqaməti seçdiyimiz zaman biz o istiqamət üzrə daha dərindən öyrənmiş oluruq. Amma ümumi olaraq öyrəndiyimiz zaman hər birindən daha qısa-qısa bir məlumatlar əldə eləmiş oluruq. Və bizim məncə kökümüzdən gələn hissə odur ki, akademik olaraq istiqamətimizi daha genişləndirməli və orada daha dərin bilgilər verməliyik ki, sizin qeyd elədiyiniz kimi o peşəkar mütəxəssisləri əldə edə bilək. Hal-hazırda, xüsusən bölgələrdə vəziyyət necədir? Biz deyə bilərikmi ki, Bakı istisna olmaqla digər hər hansı bir bölgəmiz var ki, biz orada psixoloqdan təmin olunmuşuq. Yəni, problemi necə həll eləmək olar indi? Mən ilk öncə onu qeyd edeyim ki, müharibə dövründə artıq bunun çox labid olduğunu anladığımız üçün istər mənim çalışmış olduğum Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, istərsə də digər dövlət qurumları, digər nazirliklər peşəkar psixoloqların yetişdirilməsinə və müharibədən zərər çəkmiş şəxslərlə iş prosesinə başlanılması üçün bir sıra addımlar atılmışdı. Bu addımlardan biri də ondan ibarətdir ki, onların təlimlərin verilməsi, məsəl üçün, xarici mütəxəssislər tərəfindən bu sahə üzrə təlimləndirilməsi və ondan sonra sahəyə buraxılması və müharibədən zərər çəkmiş istər mülkü şəxslərlə, istər şəhid ailələrlə, istər müharibədən qayıtmış olan müharibə iştirakçıları ilə, müharibədə qazi əlillik qazanmış hərbiçilərlə psixoloji konsultasiyalar aparılmışdı. Yəni, psixoloji, belə deyək də, terapiya üsullarından istifadə olunmuşdu. Və hətta onu qeyd edeyim ki, bu təkcə Bakı ərazisi yox, çünki bölgələrdə də bir sıra nazirliklərin, eyni zamanda da bizim Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin də reabilitasiya mərkəzləri var ki, bu reabilitasiya mərkəzlərində də qeyd elədiyimiz kimi həmin qazilərə də, şəhid ailələrinə də psixoloji dəstəklər göstərilmişdi. Amma sizin vurğuladığınız kimi daha genişləndirilməsinə təbii ki, ehtiyac var. Çünki bayaq qeyd elədiyim kimi, biz müharibədən artıq təxminən bir il yarımdan çıxmış olsaq belə, posttraumatik stres sindromu zaten özünü sonradılar da göstərə bilir və biz ona görə bugün o xəbərləri oxuya bilirik. İntiharla bağlı olsun və yaxud narazıçılıqlarla bağlı, yaxud etirazlarla bağlı və s. oxuya bilirik. Və bunun üçün də təkcə burada psixoloji dəstək yox, ilk öncədən qeyd elədiyim kimi sosial dəstəyə də ehtiyac var. Gəlin, bu məqamda dayanaq bir dəqiqəlik, sosial dəstəyi siz dediniz. Burada böyük bir iş, belə deyək də, əgər dövlət tərəfdən götürsək, dövlət xəbər tutmalıdır ki, filan qazinin psixoloji problemləri yaranıb. Yox idi əvvəl, amma indi yaranıb. Bu baxımdan yəqin ki, önəmli rolu sosial işçi oynamalıdır. Yəni, o yaşadığı qeydiyyatda olan ərazidə ailələri tanımalıdır və bilməlidir ki, burada qazi var, o qazinin problemi ola bilər. Gəl, mən gedim ona deyim, baş çəkim, soruşum ki, necəsən? Hətta problemi yoxdursa belə, sosial işçinin ona baş çəkmək bu qaziyə qayğıdır. Yəni, bunu psixoloji problemlərinin qismən hansısa məqamda daha da yumşaldılmasıdır. Sosial işçi ilə bağlı bizdə vəziyyət necədir? Əgər 10 il bundan əvvələ nəzər yetirsək, bugün ölkəmizdə sosial işçilərin sayının artması baxımından və sosial işin anlaşılması baxımından xeyli irəlidə olduğumuzu görə bilərik. Çünki nəzərə alsaq ki, sosial iş bizim ölkəmizdə 2005-ci ildən akademik tədris olunmağa başlayıbdır. Əvvəlki illərə baxanda xeyli-xeyli sosial işin nə olduğunu, artıq bir sosial işçinin hansı funksiyaları və
vəzifələri olduğunu insanlar başa düşməyə başlayıblar. Təbii ki, bu daha geniş bir şəkildə deyil. Çünki biz ucqar bir kəndə gedib sosial işçi sizin evinizə səfər etmək istəyir və sizin problemlərinizlə maraqlanıb sizə dəstək olmaq istəyir desək, yəqin ki, oradakı insanlar sosial işçinin kim olduğunu tam hələ də, belə deyək də, anlaşıqlı olmayacaq məsələsidir. Amma ümid edirəm ki, qarşıdakı, məsəl üçün, 5 il, 3 il ərzində biz sosial işin ölkə səviyyəsində hər kəs tərəfindən tanınmış olduğunu və anlaşıqlı olduğunu səviyyə gəlib çata biləcəyik. Bəli, biz əgər baxsaq, inkişaf etmiş ölkələrdə, biz görəcəyik ki, orada multidisiplinar komanda, çox profilli komandaların işi var və bu, orada bir növ case management prosedurlarından istifadə olunur. Hansı ki, sosial işçinin aparmış olduğu case deyəndə bir hadisənin halın idarə olunması məsələsi ilə gedilir və bunun rəhbərliyi eləyən case manager bir sosial işçidən ibarət olur və onun ətrafında belə deyək, bu ailəyə, şəxsə dəstək ola bilən və ya icmaya dəstək ola bilən şəxslər, mütəxəssislər, dövlət qurumları, qeyri-hökumət təşkilatları, beynəlxalq təşkilatlar ola bilər ki, həmin o case manager və ya sosial işçi belə adlandıraq, həmin o ailənin, icmanın qeyd elədiyim kimi şəxsin problemlərini öyrənib, düzgün olan istiqaməti onu yönləndirilməsi prosesini aparır. Və nəticədə də bu düzgün istiqamətləndirilmə olduğu zaman və vaxtında olduğu zaman biz o fəsadlara gəlib çatmaya bilərik. Təbii ki, sosial işdə zaten, ya belə deyək, istər psixologiyada, istər sosial işdə, istər psixiatriya sahəsində bütün keyslər uğurlu olacaq deyə bir şey yoxdur. Bəzən uğursuz keyslərlə də rastlaşa bilərik biz burada. Amma məqam ondan ibarətdir ki, bu çox profilli komandanın işinin görülməsi ilə, o istiqamətləndirmənin aparılması ilə, case management prosedurunun tətbiq edilməsi ilə biz o nisbəti xeyli-xeyli uğursuz keysləri aşağı salmış olabilir. Sərxan, bizdə hər bir rayon icra hakimiyyətinin tabiliyində müvafiq şöbədə sosial işçilər çalışır. Bəlkə biz həmin sosial işçilərlə bir sertifikasiya prosesi keçirtmək lazımdır. Bəlkə o sertifikasiya prosesi əsasında müəyyənləşdirəcəyik ki, flankəs tamamilə sosial işə uyğun deyil, onu kənarlaşdıracaq, yerinə gənc kadr götürəcəyik. Bəlkə kimisə əlavə kursa cəlb eləyəcəyik və bu vasitə ilə qısa müddətli perspektivdə bu sahəni nisbətən gücləndirə biləcək. Əslində tam sizlə razıyam, çünki biz yenə də dediyim kimi inkişaf etmiş ölkələrə baxsaq, orada görəcəyik ki, sosial işçilər belə sertifikatlaşdırılırlar və lisenziyalar istiqamət üzrə verilir ki, sən məsəl üçün məişət zorakından zərər çəkmiş şəxsinə müəyyən müddətdə bu lisenziya vasitəsi ilə sosial işçi kimi fəaliyyət göstərə bilərsən və müddət bitdikdən sonra yenidən sertifikasiyadan keçib ona uyğun olub olmadığını və ya başqa istiqaməti seçib-seçmədiyi gedə bilər. İndiki dövrdə biraz bu hissədə onu deyə bilərəm ki, biz daha tez iş görməyimiz üçün bəlkə sertifikatlaşdırma və s. biraz uzun çəkə bilər. Biz daha çox bütün qurumların bir yerdə vahid, zaten də vahid əlaqələndirmə mərkəzləri var ki, bu mərkəzlər vasitəsi ilə də 7 dövlət qurumu və 20-dən çox belə deyək də, istiqamətdə müharibə iştirakçılarına, şəhid ailələrinə göstərilə bilən xidmətlər var ki, o xidmətləri orada vahid əlaqələndirmə mərkəzlərində görülür. Əslində, ölkə olaraq biz addımlar atılıbdır bu sahədə, deyə bilərəm. Yəni, bu mərkəzlərin olmağı və şəhid ailələrinin müharibə iştirakçıları, qazilər belə bir mərkəzlər üçün müraciət edib öz xidmətlərindən yararlanan biləcəklərinin bilinməsi məncə bizim üçün müsbət bir haldır. Cəmiyyət necə davranmalıdır bu cür insanlarla? Yəni, biz bir minimumlar olmalıdır ki, nə etməliyik? Məsələn, mən oxuyuram, xaricdə yazıblar ki, filan şey etməlisən, filan şey etməlisən, filan şey etməlisən. Azərbaycanda bununla bağlı hər hansı bir iş görülübmü? Qazilərin ailə üzvlərinə deyilibmi ki, bax, filanla şeylər olanda ya bizə xəbər elə, ya da ki, bax, bunu et. Belə bir iş aparılıbmı? Mən ilk öncə onu qeyd eləmək istəyirəm ki, bayaq biz danışdıq sosial işçilər evlərə səfər filan və s. amma bir dənə məqamı unutduq qeyd eləmək ki, bu təkcə mütəxəssislərin üzərinə düşən bir şey deyil. Yəni, çünki psixoloq bir seansını elədi, sosial işçi gəldi, maraqlandı, seansını elədi, amma 7-24 onun ətrafında olan onun ailə üzvləri var, onun icması var, onun qonşuları var, qohumları var. Və biz qonşu olaraq, qohum olaraq, ailə üzvü olaraq da əslində mütəxəssislikdən keçərik. Çox həssas yanaşmalıyıq məqamlara. Və eyni zamanda bu qeyd elədiyimiz kimi posttravmatik stres sindromu yaşayan istər qazilərimiz olsun, istər digər bu müharibədən zərər çəkmiş mülkü şəxslər olsun, onlarla birinci növbədə çox həssas yanaşmaq lazımdır və anlamaq lazımdır ki, onların hal-hazırda emosional psixoloji durumları bizdən bir qədər, belə deyək də, daha
narahat doğurucu bir hissedir. Buna göre de biz daim mütəxəssisdən yox, icma olarak dediğim kimi, yəni ətrafdakı olan şəxslər olarak özümüzdə nəzarəti saxlamalıyıq və hər hansı bir problemləri artıq müşahidə edirsə ailə üzvü kimi və dərhal ehtiyac olan mütəxəssisə yönləndirməliyə bilər. Necə yönləndirməliyik? Hardan tapsın o mütəxəssisi? Əla. Bunun üçün zaten səhiyyə sistemində belə deyək ki, psixoloqlar fəaliyyət göstərən qurumlar var. Bunlar haqqında mütləq məlumatlı olmalıyıq. Bundan əlavə olaraq çağrı mərkəzləri var ki, hansı ki psixoloji dəstəklər göstərə bilər. Mən yeri gəlmişkən bunu mütləq başa düşdüm ki, vurğulamağım lazımdır. Məsəl üçün biz müharibədən sonra 19 noyabr 2020-ci il tarixindən onlayn şəkildə psixoloji xidmət göstərmək üçün başlanılmış bir xəttimiz mövcud idi. Və burada müharibədən zərər çəkmiş hər bir kəs şəxs zəng eləyə bilərdi və onlara onlayn şəkildə psixoloji xidmət göstərilirdi. Amma təbii ki, onlayn psixoloji xidmət yetərincə kifayət olmadığı üçün bizim yerlərdə o dövr üçün müəyyən müddətlik əyanət dəstək göstərən psixoloqlar var idi ki, o psixoloqlara yönləndirilirdi və yerində onlara dəstək göstərilirdi. Sonra isə 2022-ci ilin 1 fevral tarixindən 116-123 qayğı çağrı mərkəzi fəaliyyətə başladı agentliyin nəzdində və onun 4 istiqaməti var ki, ən axırıncı istiqaməti 4-cü istiqamətdəki sosial-psixoloji dəstəyin göstərilməsindən ibarətdir. Və elə bu məqamdırsa buradan da yenidən mən onu vurğulayım ki, kimsə ehtiyacı olduğu halda bu fərqi yoxdur. Müharibədən zərər çəkmiş şəxsdir, qazidir, yoxsa adi şəxslərdir. Yəni, istənilən adamın psixoloji dəstəyə ehtiyacı varsa, 116-123 qayğı çağrı mərkəzinə yığıb, 4-cü xətti basmaqla psixoloji xidmət ala bilər. Bundan əlavə, biz onlayn şəkildə psixoloji xidmət göstərdiyimiz zaman gördüyümüz zaman ki, onun əyani psixoloji xidmətə ehtiyacı var. O zaman artıq qeyd elədiyim kimi digər qurumların, belə deyək de, yəni tibbi qurumlarda fəaliyyət göstərən psixoloqlara yönləndirmə edirik. Məsəl üçün, regionlardadırsa onları da qeyd edirik ki, poliklinikanıza yaxınlaşa bilərsiniz və yaxud da ki, xəstəxananıza yaxınlaşıb o xidmətləri oradan ala bilərsiniz. Sərxan, mən elə gəlir ki, sizə həmin o 116 və 123 qaynar xəttlərini, çağrı mərkəzlərini daha çox tanıdılmasına ehtiyac var. Yəni, bu istiqamətdə işləmək lazımdır. Digər bir tərəfdən isə bizim cəmiyyətdə siz qeyd elədiniz, bizim cəmiyyətdə belədir. Əslində, bizim cəmiyyətdə elə bütün dünya belədir. Ki, tam ki, yol nəqliyyat hadisəsi baş verir, kimsə yaralanır, 5 nəfər köməyə gedirsə, 3 nəfər, 4 nəfər deyəni qıraqdan telefonla çəkir. Bu, dünyanın problemidir. Amma biz gərək ən azından qazi məsələsində biraz daha diqqətli olaq, həssas olaq. Media məsələsinə toxunmaq istərdim. Dünyada bir Werner effekti adında bir yeni bir effekt var. Bu, Goethe Gənc Werner'in İstirabları əsərini yazdıqdan sonra orada qəhrəman sonda intihar eləyir və bu əsər o qədər populyarlaşdı ki, sonda Avropada intiharlar dalğası başladı və həmin kitab Avropada qadağan olundu bir müddət əsrin əvvəllərində. Sonra bu qadağa təbii ki, ləğv olundu və Birləşmiş Ştatlarda isə Kaliforniya Universitetində araşdırma aparıldı və orada da dedilər ki, müşahidələr nəticəsində məlum oldu ki, hansı ştatda televiziyalar, media daha çox işıqlandırılıbsa intihar məsələsini, bununla bağlı müxtəlif spekulyasiyalar olubsa, onlarda intihar hallarının sayı artır. Bizdə də təxmini eyni bir şey var. Məsələn, Elina hadisəsi baş verdi bullyingdən bağlı və ondan dərhal sonra oxşar intihar cəhdləri oldu. Bu yaxınlarda ali məktəbə daxil ola bilmədiyinə görə uşaqlardan kimsə intihar etdi və bu o qədər müzakirə olundu ki, növbəti bu cür problemlər baş verdi, bu cür hallar baş verdi. Yəni, media olaraq biz də, media və sosial şəbəkə olaraq biz də haradasa qızıl ortanı müəyyənləşdirməliyik ki, cəmiyyəti məlumatlandırma funksiyasını yerinə yetirək, amma eyni zamanda ətrafımıza ziyan vurmayaq məsələsi. Sizin medianın və sosial şəbəkələrin bu məsələdə mövqeyini necə qiymətləndirirsiniz? Necə olmalıdır? Necə olması daha yaxşı olardı sizin fikrincə, mütəxəssis olaraq? İlk öncə onu qeyd edeyim ki, çox yaxşı vurğuladınız. Çünki bu bir şeydir ki, kollektiv şuur deyək də, yəni bundan gedilən bir şeydir və mən açıb oxuyuramsa orada intiharı və yaxud da ki, tamamilə başqa bir şeyi və mənim hər hansı bir problemlərim varsa, o problemləri həll eləməkdə çətinlik çəkirəmsə və görürəmsə ki, intihardan bu qədər yazırlar, nə qədər bu, belə deyək də, düzgün olmayan bir variant kimi olsa belə, bu məni tətikləyə bilər, bu məni, belə deyək, həvəslə
hissləndirə bilər ki, tamam da, baxın, çıxış yolu başqa da var. Nə olsun ki, intihar edib dünyamı dəyişirəm, amma bu istiraflardan, əzablardan canımı qurtarmış ola bilirəm. Və ya nümayişkarcasını eləməyə cəhd oluna bilər bunun, amma sonunda o fəsadlarla nəticələnə bilər ki, dünyasını dəyişməklə baş verə bilər. Və burada media hissəsi bir qədər yaralı yerimiz olacaq bizim. Çünki biz sosial işçilər, psixologlar və digərlər mütəxəssis olaraq çalışdığımız zamanı medianın siz deyən kimi nə qədər böyük təsir qüvvəsinə malik olduğunu görə bilirik. Çünki o göstərilən hissə daha parlaq göstərilir, daha rəngarəng göstərilir. İntihar olsa belə onun süslənmiş formada, don geyindirilmiş formada, daha rəngarəng formada göstərilməsi yani nəticəsində. Baxış və like dalınca qaçmaq, bax, bu narahat edir. Və nəticə olaraq, məsələn, başqa bir xəbəri oxuduğumuz zaman belə orada hansısa xəbər, həmin o xəbərin başlığı olanda və biz ona itələnindikcə gedib onu açıb təzdən oxuduqca, bayaq dediyim kimi bir maraq hissi yarandıqca bunu necə eləmək olar və s. və ilaxırla gəlib çıxmaqla nəticə olaraq biz bunun sayını daha da çoxaldırıq. Bundan əlavə sadəcə sosial şəbəkələrdə mən onu qeyd eləyəcəm ki, təkcə xəbərlərin yayılması məsələsi deyil. Xəbərlərin altında şərhlərin yazılması məsələsi və artıq orada diskussiyaların başlanılması və bəzən çox zaman bu diskussiyalar akademik səviyyədə aparılmamağı nəticəsində insanların o bayaq qeyd elədiyimiz sinir sistemlərinə toxunulması, əsəb və gərginliklərinin daha da artırılmasına, hərənin bir formada kimisə qınamağa başlaması və s. və ilaxır bu əslində normal bir şey deyil. Və insanları etməyə biləcəkləri bir hissələrə belə itələnməsinə səbəb ola bilir. Ona görə medianın o qızıl xəttini çox yaxşı dediniz, orta bir xətti, qızıl xətti tapmaq lazımdır ki, o da ondan ibarətdir ki, baxın, birinci növbədə onu qeyd eləmək istəyərdim ki, çox zaman media bunu açıq şəkildə adı və soyadı yazmaqla başlayır. Və biz istər intihar eləyən şəxs olsun, istər məsəl üçün zorakılığa məruz qalmış şəxs olsun, biz onun ətrafını, özünün və ətrafını fikirləşmirik. Məsələn, intihar elədi şəxs, vəfat elədi, dünyasını dəyişdi, amma onun ailə üzvləri, qohumları və digərləri nə qədər istəyirlər ki, bu intihar işıqlansın bu qədər. Və yaxud da ki, belə deyək, hər hansı bir narazıçılıqları və s. və ilaxı, bugün o gərgin və əsəbidir, bu etirazını bildirir. Amma sabahsı günü sakitləşəndə özünü görmək istəyəcəkmi o mediada? Məsəl üçün, yazanda, axtarışa veriləndə, onun haqqında məlumatlar çıxanda o bunu görmək istəyirmi? Bu təzdən ikinci dəfə onun psixologiyasına təsir etmirmi? Yəni, emosional durumunu aşağı salmırmı? Və ya onun ailə üzvləri məsələsi olsun. Nə qədər onlar istəyəcəklər ki, axtarışa veriləndə onların ailə üzvləri və ya özləri haqqında məlumat versin? Ona görə mütləq şəkildə birinci növbədə məxfiliyi qorumaq lazımdır. Media bunu etməlidir, düşünürəm ki. Güman ki, bu media hissəsi, bu medianın etik kodeksi məsələsinə aid olan bir şeydir. Mən əminəm ki, Azərbaycan mediası bununla bağlı müzakirələrə başlayacaq. Biz bu məsələdə cəmiyyətin reaksiyasından danışdıq, peşəkar köməkdən danışdıq. Amma eyni zamanda biz mütləq dövlət qulluqçusunun, dövlət məmurunun da reaksiyasından danışmalıyıq. Bununla bağlı nə tövsiyə edərdiniz? Bəlkə dövlət qurumlarına bir yaddaş kitabçası yazıb vermək lazımdır. Bəlkə o kömək elədi. Mən əslində bir dənə məsələni deyəcəm, bunu sadəcə dövlət qurumunun məmurlarına şamil eləməyəcəm. Bayaqdan bizim danışdığımız o hissələr, istər icma, istər cəmiyyət, istər digər biz adi vətəndaşlar olaraq, istər dövlət məmuru olaraq, istər qeyri-hökumət təşkilatının nümayəndəsi, istər beynəlxalq təşkilatların nümayəndəsi olaraq, bütün bizim hamımız üçün bu posttravmatik stres sindromu haqqında geniş məlumat olmalıdır. Və sizin o bayaq dediyiniz kimi, biz necə davranmalıyıq o insanlarla, məsəl üçün həssas davranmalıyıq, hansı hissələrdə onlarla nələri müzakirə eləməliyik. Məsəl üçün, bir qazini aparıb, belə deyim, çox primitiv bir misal çəkəcəm, bir qazini aparıb yenidən silah sursat oluna biləcək bir hansı bir muzeyə aparmaq, onu yenidən o həmin belə deyək de, yaddaşındakı alt şuurunda yatmış olanların qalxması məsələsi deməkdir. Ona görə birinci növbədə mən düşünürəm ki, sizin dediyiniz kimi bu yaddaş kitabçası yox, bayaq elə bundan əvvəlki hissədə biz mediaya toxunduq. Baxın, mən düşünürəm ki, mediada verilişlərimizin sayları artmalıdır. Sonra bizim yazılarımızın sayları artmalıdır ki, məqalələrimizin sayları artmalıdır mediadakı insanlar posttravmatik stres sindromunu anlasınlar. Yəni, və onlar necə mümkün? Mənim anam tutam ki, evdə oturub, bilsin ki, onun qohumunun arasında kim posttravmatik stres sindromu yaşaya bilər və onun
bundan necə davrana bilər? Çünki biz post-traumatik stres sindromu sadəcə müharibəyə bağladıq, amma bu sadəcə müharibə ilə bağlı olan bir şey deyil. Yəni, hər hansı bir başqa hadisələrdən də insanlar post-traumatik stres sindromu yaşaya bilərlər. Və nəticə olaraq, mən düşünürəm ki, ilk növbədə o kitabçalardan, tamam, siz dediyiniz də çox yaxşı bir variantdır, amma mən düşünürəm ki, daha bütün cəmiyyəti əhatə eləməyimiz üçün, çünki hər hansı bir ucqar kənddə oturan insan da bu açıb medianı, TV-ni, televiziyanı açıb hansısa verilişə baxanda, post-traumatik stres sindromu nədir? Ondan necə mübarizə aparmaq lazımdır? Yəni, bu sadə təbliğatı gücləndirməyə ehtiyac var. Eynən, marifləndirməyə ehtiyac var. Sərxan, studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Təşəkkür verilişimizin vaxtı başa çatdı. Hörmətli tamaşaçılar, biz bugün Diqqət Mərkəzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin nümayəndəsi Sara Ağayeva ilə kompleks posttravmatik stres sindromu barədə danışdıq. Çox təəssüf ki, bizim qazilərimizdən bəziləri bu problemlə üzləşib. Bunun sayı, onların sayı, xüsusi çəkisi ümumi müharibə veteranları sırasında nə qədər olduğu məlum deyil. Amma bir şey dəqiqdir ki, bütün qazilərimizə və ilk növbədə psixoloji problemləri olan qazilərimizə dövlət, cəmiyyət, biz hamımız, hər bir vətəndaş öz səviyyəsində dəstək olmalıyıq, onlara qayğı göstərməliyik və ən vacibi bu insanlara həssas yanaşıb, istənilən an onların köməyinə çatıb müvafiq dövlət qurumuna yönəltməyə hazır olmalıyıq. Bizim hər birimiz buna xüsusi diqqət ayırmalıdır və bu bizim vətəndaş borcumuzdur. Bizə baxdığınıza görə təşəkkür edirəm. Sağ olun.